Bakının Suraxanı rayonunda 3 nəfərin xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Raportun məlumatına görə aeroport yolunda 2 avtomobilin toqquşması nəticəsində 1976-cı il təvəllüdlü Bağırov Zaur Cəlil oğlu və 1993-cü il təvəllüdlü Əliyev Nicat Kamil oğlu, 1996-cı il təvəllüdlü Məmmədov Samir Aqil oğlu yaralanıblar. Yaralılar təcili tibbi yardımın köməyi ilə xəstəxanaya çatdırılıblar. Hadisənin təfərrüatı araşdırılır.